Xoş gördük dəyərli izləyicilər. Uzun müddətdir ki, videolarımı sizinlə paylaşmıram, canlı yayınları az açıram. Bunun bir səbəbi də ondan bağlıdır ki, mən yazılı mətbuatın nümayəndəsiyəm, daim yazılar yazmışam, publisistik məqalələrin müəllifi olmuşam, siyasi analizlərin. Və belə qədər bir də gördüm ki, daha çox video çəkəndə adamın yazı vərdişləri biraz ərincəklik yaralır, unudulur. Biraz pasivləşir adam, futbolist necə ki, idmançı məşq eləməyəndə biraz özünü yaxşı hiss eləmir. Məndə də o hal müşahidə olunurdu. Ona görə biraz yazılı mətbuata üstünlük verirdim. Amma belə qənaətə gəldim ki, bəzi mövzular var ki, onları sizinlə mütləq bölüşməliyəm ki, daha geniş auditoriya fikirlərim çatsın. Bu paylaşımın adını mən çəkinmədən utanmasan oynamağa nə var ki qoyardım. Ölkəmiz növbədən kənar parlament seçkilərinə gedir. Bu, əslində, mühüm bir strukturun formalaşması prosesidir. Çünki ölkənin hakimiyyətin qollarından biri, əsas qollarından biri formalaşacaq. Buna qanunverici orqan deyirlər. Yəni, əslində, xalqın seçdiyi adamlar gedib parlament dairə kürsüdə təmsil olunub, bizim sözümüzü deməlidirlər. Amma biz nəyin uzun illərdə şahid oluruq? Görürük ki, xalqın seçmədiyi, bəzən seçdiyi adamlar gedib parlamentdə təmsil olunur, amma xalqı tam yaddan çıxadırlar, qanunverici təşəbbüslərlə çıxış edəmirlər. Xalqın xeyrinə olan qanunvericilik təşəbbüslərini dəstəkləmirlər. Monopolistlərin, digər lobbistlərin, yəni təşkilatların lobbisini aparırlar. Məsələn, cərmələrin qaldırılması ilə bağlı parlamentin müzakirəsində bunların hamısı lehinə səs verir. Yəni, öz dərilərini qoruyur çoxları. Əslində, bunu heç kim onlara qadağan eləmir. Yəni, istəyirlər ki, mən bilirəm ki, parlamentdə rəngarəngçilik olsun, fikir mübadiləsi olsun, amma bunlar danışmır ki, birdən kimisə xoşuna gəlməz. Ən biabırçılıq nədir? Bu parlament seçkiləri ilə bağlı bütün siyasi təşkilatlar və müstəqil qurumlar Yeni Azərbaycan Partiyasının namizədlərinin açıqlanmasını gözlədilər. Nəyə görə? Çünki bunlar hesab edirlər ki, yapın namizədi, əgər uğurlu bir namizədi irəli sürürlərsə, deməli, o dairədən namizədi irəli sürməyə ehtiyac qalmayacaqdır. Amma biraz tanımayan adam olanda orada qənaətə gəlirlər ki, o dairəni yap, güzəşdir edə bilər. Yəni, özlərinə inamsızlıq sindromudur. Bu da bir bərbat haldır əslində. Müxalif partiyalarımız isə əslində siyasi alverlə məşğuldurlar. Cəhb baykot deyirlər, biri deyir ki, mən özüm namizətdim, irəli sürmürəm, 70 dənə namizəd irəli sürmüşəm, 80 dənə namizəd irəli sürmüşəm. Sən özün bir seçilə bilirsən ki, sən elə bir siyasi gücün varmış ki, seçiləsən, hələ özün də geridə qalıb namizədlər irəli sürsən. Deməli, bu da özünə inamsızlıqdır. Ən biabırçılıq birisi nədir? Mən müşahidə elədim və bu arada fikirlərimi yazmışam. Deməli, uzun müddət 5 dəfə, 6 dəfə parlamentdə təmsil olunan şəxslər artıq yaşlanıblar, funksiyalarını itiriblər, fəaliyyət funksiyalarını, səhətləri normal deyil. Sual verəndə deyirlər ki, mən bu parlament seçkilərinə getmirəm, həmin dairədən övladım gedəcək, oğlum və ya qızım. Hətta həyat yoldaşı geri çəkilib, yəni ər geri çəkilib, loru dildə deyəcəm, arvadı İdari sürənlər də var ki, eyni dairədən, yəni bu seçiləcəkdir oradan mütləq mənada. Belə bir qənaətdədirlər. Təbiqatı belə bağlılar. Əslində, bu bir biabırçılıqdır. Yenə deyirəm, bax, o cür xəbərlərin aşağısında yazılan şərhlərdə nə yazırlar? Görəsən, onların özü oxuyurmu? Əminəm ki, oxuyurlar. Yazırlar ki, atası nə idi ki, balası nə olur? Atası bizə nə gün ağladı ki, necə deputatlıq elədi ki, balası nə, gələn nə edir? Amma mən görürəm ki, bir utanmazlıq sindromu yaşanır Azərbaycanda. Yəni, bu insanları kütlənin fikri, qara cəmatın fikri maraqlandırmır. Yəni, kim nə deyir desin, tək mən mandat alım və gedim parlamentdə təmsil olun. Bu nədir? Əslində, şan şöhrət qazandırır özlərindən. Ulan, hər şey var, bir-bir istəyirlər. Toxunmazlığı gətirir, bizneslərində toxunmazlığı idarə edə bildilər. Yüksək əmək haqqıdır. Əmək haqqıdan sonra sən bir dəfə parlamentdə təmsil olunduysa, ömrü boyu çox yüksək pensiya alasın, təqaüd alasın, qocalanda da. Bax, belə bir hala görə bunlar bu biabırçılığa gedirlər.
Əslində Azərbaycan qanunları kiməsə parlamentdə təmsil olunmağı, seçkilərə qatılmağı qadağa eləmir. Yəni mənə deyirlər ki, yaxşı elə, mən vətəndaş hüququndur, istifadə edirəm, sənə nə var? Amma biz bilirik axı, sən əgər qadağan eləmirsə, get Ataniya dairəsindən verirsən. Get başqa bir dairədən ver namizədliyi, irəli sür və seçilə bilirsənsə. Belə hallar bir deyil, iki deyil, bir çoxları var. Biz bunu istimailəşdirmişik. Kimlərin övladlarıdır? Bir çox adamlar var ki, onlar deputat oldu, indi övladları gedir. Yəni, maraqlıdır. Əgər bu ölkənin siz sevirsinizsə, niyə sizin övladlarınızı, oğlanlarınızı, qızlarınızı hərbiyə yox? Məsələn, daha çətin sahələr, məsələn, jurnalistikaya yox. Niyə istəmirsiniz ki, orada təmsil olsunlar? Varmı belə bir övladlarınız ki, hərbidə hərbiçi olsun? Ön cəhbədə qulluq eləsin, lap zabit kimi olsun. Və yaxud da jurnalistikada bizim kimi, bax, bu ağrılı, acılı, riskli sahədə çalışsın, xalqın sözünü desin, yoxdur. Deməli, siz övladlarınız olan xalqa xidmət üçün yox, onların və öz biznesinin təhlükəsizliyi, yaxşı yaşaması, şan-şöhrət üçün seçdirmək istəyirsiniz. Təşəkkür edirəm.